Ukrayna ətrafında gərginliyin azaldılması istiqamətində diplomatik səylər davam etdirilir. Məsələ Rusiya və Amerika Birləşmiş Ştatları prezidentləri arasında baş tutan telefon danışığında da əsas müzakirə mövzusu olub. Bir saat davam edən danışıqlar zamanı Joe Biden Vladimir Putinə bəyan edib ki, Birləşmiş Ştatlar Rusiya ilə həm diplomatiya, həm də digər ssenarilərə hazırdır. Rusiya lideri Fransalı həmkarı ilə də telefonla danışıb. Vladimir Putin ilə Emmanuel Macron arasındakı telefon söhbətindən sonra Yelisey sarayından bildirilib ki, Paris Moskvanın aqressiyaya hazırlaşması ilə bağlı əlamətlər görmür. Bu arada Kiyevdə Ukraynanın birliyi üçün anti-müharibə yürüşü keçirilib. Aksiyada 10 minə yaxın insan iştirak edib. Ukraynanın Xerson vilayətində isə Daxili İşlər Nazirliyinin təlimləri başlayıb. Təlimləri prezident Volodimir Zelenski də müşahidə edib. Dövlət başçısı buradan vətəndaşlara səslənərək onları təşvişə düşməməyə çağırıb. İndi düşmən üçün ən yaxşı dost ölkəmizdə təşvişin olmasıdır və yalnız təşvişə kömək edəcək bütün bu məlumatlar bizə kömək etməyəcək. Öz növbəsində Rusiya-Belarus birgə hərbi təlimləri də davam edir.